Bunu təklif etmişik. Bunu etmək lazım idi. Uşaq pulunu vermək lazım idi. Bu uşaqların gələcəyini təmin etmək lazım idi. Və bugün də heç kimin ağzında artıq söz olmazdı danışmağa. Hamı bilərdi ki, görsən, dövlət vaxtında sənin qayğına qalıb. Gör nə qədər bizim məhəbbətimiz var, vətənə, torpağa. Niyə? Çünki bağlıyıq axı. Pulumuzu pul qazanan bəziləri aparıb pullarını Panamada səpirlər. Amerika'da xərc deyirlər, Avstraliyada xərc deyirlər, İtaliyada xərc deyirlər. Sən axı gedirsən, buranı aparmışsan, saxlamışsan başqa yerdə. Sən qoluva 2 milyonluq saat taxmışsan. Başına da qapaz vurub əlindən alırlar. O 2 milyonluq saatdan o evdə 5-6-sı var. Təcili olaraq sat apar mənim uşaqlarıma, bizim əskərimə, qazimizə, şəhidimizin ailəsinə pul ver. Şəhid ailəsinə 300 manat pul verərlər. Nicat Bey, elə bir məhz...